Azərbaycan Respublikasında koronavirus infeksiyasına 1129 yeni yoluxma faktı qeydə alınıb, 349 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Oxu24 kama verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 22 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 257.330 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 236.500 nəfər müalicə olunaraq sağalıb, 3.513 nəfər vəfat edib, aktiv xəstə sayı 17.317 nəfərdir. Qeyd edək ki, son günlərdə koronavirus infeksiyasına yoluxma sayısı artan qrafikada davam edir.